Sono Vahid, io ho 27 anni, io vengo dal sud Azerbaijan, parte Iran. Sono qui oggi perché voglio che tutti sappiano quello che avviene in Iran. Voglio essere la voce di chi non ha la libertà di parlare e dire quello che succede. Di chi è stato arrestato, picchiato, torturato e ucciso. Quando sono arrivato in Italia, speravo di recuperare. In Azerbaijan crediamo che tutti i giovani del mondo siano uguali, che tutti abbiamo lo stesso diritto alla libertà. Abbiamo bisogno che anche voi ci crediate. Diffondete a più persone possibile le mie parole. Adesso però vuole lasciarci un messaggio. Biz Güney Azerbaycanlıların kendileri de o biri insanlara tay, o biri zamanlara tay. Onu kabul edemiştik ve kabul edemiştik ki sülhü istirik. Ve istirik hamlı insanlar, tamam gençler bir seviyede beraber birbiriyle yaşasınlar. Bizim ümidimiz budur ve sizden istirem benim bu mesajımı birbirinize ve hamlıya yetirin. Grazie del tutti. Se siamo fortunati c'è la traduzione. Vediamo un po'. Təbrizin Rastatüsa məntiqəsindən, bazar tərəfindən, sindir tərəfindən başlandı. Biz gəldik Fərmandarı Azərbaycan. Orada mənim təsvanı gözləmək istiləyi də vurdular. Bir boğuntuda yolun bağlıydı gedən evimizə tərəf. Bir dostum baba dedi, gəl gedək bizə, səhər çağırdan da qayıdarıq gedərək bazara. Biz elə evə gedə, bir iləndən elə, bir adamın başına bir çəkiş vurarlar. Güzellene yıkıla yere. Bir tane ucuz zerbe vururdu mene, dostum da menden bir iki metr fasiləliydi. Bir anda gözlerim bağlandı, elə onu bildim ki yaptım yere. Örür sınır, benim in gücünə mindirirlər maşına, aparırlar Şəhriyar Bimaristanına. Elə çay kenardadır, tanınmış bir yerde. Oranın özünə yetişməmiş polislər dostlar dostuma deyirlər ki, bunu ötür, bu gəlir burada ölər. Gedir Beytəriyə, getdik içəri də ondan ailəsi mən bilmədim, ta 12 gün. 12 gün, 3-cü, 4-cü gün belə şey eşitmişəm, çəp gözünü yəni boşaldırdı, gəlib çatmışıq buraya. Bimaristanın özündə də hətta gecə saat 3-də imam bimaristanında, imam kümeyni bimaristanında mənim başımın üstündə gəlirlər, bir nəfər var idi, hiç məndən mülazibət yox edirdi. Bu da o tərəfə getmişdi, su içmağa görə, tərifliydi. Deyirdi, gəldim, gördüm, bir tərbən azad bir nəfər gəlmişdi ki, əlin salmışdı cibinə, sənin sermovun dövrəsində fırlanırdı. Hey, baxırdı o əlbələ, əlin salmışdı cibinə. Biz min yüzünlə özümüz o tərbən çatırdı, sonra gecəydi, səs salmaq da olmurdu. Elə gəldi, çatmaq ona demişdi ki, mən gəlmişəm, bunu görəm, dostlarımdanam. Bunlar da kart istəmişlər, çox da bu kimdir? Diyorlar, kartı göstərmişlər, görmüşlər ki, bəli, sipah uşaqlarındır, gözlərin sipahı. Bir yüzünə də baxsaz, baxsaz bir salim yeri yoxdur, bu qisməti görürsünüz. Yaxından, yarım metrdən batın təşkili yüzündən, möhkəmdən. Bu biri gözümə də baxsaz, şeyləm çox rahat, baxsaz. Boşalıqdır, 30 dənəyə yaxın güllə var idi içində. Bu bilin də dalısında 2 dənə saçma vardı, ki qoymur qan yetişə. İkisi bir pelez oldu, elə şilangın üstünə ayaq qoymursan, qan yetişmir gözə, su yetişmir gözə. Döktürlər də burada dedilər, mütəəssifanə İranda döktürlər, bir vaxt tərpəşir və bir iş görmək. Çoxu adamlar deyilir, heç sədə oldun sən, vəhət, sənin gözün belə oldu, mən indi özüm burada otursa fərq edirəm. Bəli, gözləmi vermişəm bu yola. Hər yerə də gedirəm, deyirəm. Başım anlım uzadır. Deyirəm, liberaldan ötür, azadçılıqdan ötür.
memleketimi azadlıqdan ötürü, Azərbaycanımın azadlığına görə hücud olmuşam, güvenirəm, fikar edirəm. Bir gün onlar gözümü açılar, indi gözümü alıblar əlimdən, beynimdən əllərimi, ayaqlarımı almayıblar. Deyə bilirəm ki, nədə çalışam və çalışacağım, ümit mənə olur. Səhələ yuxudan duranda, onun da bir ayrı aranda. Min ümidləndə dururuq ki, vay Allahdır da, bir işdə oldu. Gözümüz sürüləndi, bir qola bir nur görəlim. Balacana belirirəm gözümün qabağında əlləmi. Və ya gördüm, hələ görəm yox, karanlıqdan sonra bir şey görmürəm.